Əs-səlamu aleykum, dəyərli bacılar, dəyərli qardaşlar. Allaha şükür etməyin xəzinələri, bu da çox dəyərli tövsiyələrdən birisidir. Çünki bizim deyil, çox imani problemlərimiz, insan görsən ki, imanı zəifləyir, insanda şək şübhə olur və yaxud da ki, insan sıxıntı içərisində olur, tərəddüd eləyir, bəzən fitnələr onu aparır, bəzən fitnələrə düçar olur, fitnələrdən xilas ola bilmir. Sıxıntı, üzün, bütün bilirsiniz bunların deyir, səbəbi və ya bunun müalicəsi nədədir? Allah Taalaya çoxlu şükr etməkdir. Allahın sənə verdiyi nemətlərə şükr etməkdir. Şükr etməyi unutanda bu qeyd etdiyim problemlər baş verə bilər. Çünki de, şükrün deyir, Allah dərgahında uca bir məqamı vardır. İnsanların çoxu bundan qafildirlər. Çox az insanlar bunu edir. Bütün xeyrin deyir, səbəbləridir. Çünki deyir, nemətlər Allah şükür etməklə artar və Allah Taala o nemətləri, səndə olan nemətləri qoruyar. Və iz təəzzən rabbukum, Rəbbiniz buyurdu ki, lə-in şəkərtum, mənə şükür etsəniz, artıraram. Və lə-in kəfərtum, amma küfr etsəniz, nankörlük etsəniz, innə əzəbi ləşədid. Mənim deyir, əzabım şiddətlidir, İbrahim surəsi 7-ci ayədə. Ona görə də şükür vacib əməllərdən birisidir ki, İnsan bunu tərk edərsə, günah taşıyar. Allah buyuruyor Quran-ı Kərimdə, Əl-Bəqra surəsi 152-ci ayədə, Fəzkuruni əzkurkum, məni xatırlayın, mən də sizi xatırlayım. Başquruli, mənə şükr edin, vələ təqfurun, küfr etməyin, dankörlük etməyin. Əgər Allah tələ sənə bir neymət veribsə, onsa neymətlər boldu, sayısa da qutara bilməli. Deyək, sənə gözəl bir neymət verdi. Sən o neymətə görə əgər o neymətdən sonra Allah şükr etmirsənsə, fəhəzə zəmbun, bu günahdır. Günahdır. Və Allah Taala bütün xalqı, bütün kainatı, məxluqatı yaratmaqda qayə də elə Allaha şükür etsinlər deyə, şükür etsinlər deyədir. Allah Taala buyuruyor Quran-ı Kərimdə Nəhl surəsi 78-ci ayədə: "Vallahu axrajakum min butun ummahatikum." Sizi Allah Taala ana bətnlərindən çıxartdığında "Lə ta'lamuna şey'en." Heç bir şey bilmirdiniz. "Və ca'alakumus sam'a." Allah Taala sizə qulaq verdi, göz verdi, sizə qəlb verdi ki, "Lə'allakum təşkurun." Bəlkə Allaha şükür edəsiniz. Ona görə də şükür, şükürün üç dənə nəyi var? Rükünü var, əlaməti var. Əl-i'tirafu bin-ni'əmi batinən, qəlbində bu nimətləri etiraf etmək, ey Rəbbim, sən gör mənə nə nimətlər vermisən? Və təhəddüz bihi zahirən, bu nimətləri veribsə, bu nimətləri danış, gizlətmə. Bəzən olur bəzilər ki, birdən bu nimət danışaram və yaxud da mənə gözləyər, filan qısqançılıq eləyər, görsə ki, Allahın nimətlərini inkar eləyir. Deyəndə ki, Filan şey yox, yox, məndə filan şey yoxdur, filan şeylərdən filan şeyəm. Bu düzgün deyil. Deyən, əlhamdülillə, Rəbbimə şükürlər olsun, görür mənə nə qədər neymətləri verib. İki, üçüncüsü, bu neymətləri Allahın itaətində xərclə. Əgər sən bu neymətləri günahda xərcləyirsənsə, bu neymət olmaqdan çıxır və sən bunun şükrünü vermirsən, əksinə günah daşıysan, əksinə nankörlük edirsən. Ona görə də hər bir insan düşünməlidir. Düşünməlidir ki, Allah Taalaya şükr etməkdən aciz qalmaq olmaz. Aciz qalmaq olmaz. Aciz qalsan bu ən böyük günahlardan birisidir. Yəni və həmçinin insan da bilməlidir ki, Allah Taalaya şükr etməkdən aciz olduğunu da etiraf etməlidir. Görün bizlər nə qədər acizik. Musa əleyhissalam dedi ki, "Ey Rəbbim, in ana salleytu, mən namaz qıldım." Namaz qılandan sonra Səndən başqa kim qəbul edər bunu? Mən sədəqə versəm, bunu ancaq səndən başqa kim qəbul edər? Sənin risalətini insanlara çatdırdım, səndən başqa kim qəbul edər? Yəni, sən nə qədər neymətlər vermişsən? Fə keyfi əşkuruq, ey Rəbbim, mən sənə necə şükür edim? Allah tələ buyurdu Musaya ki, sən indi şükür etdin. Yəni, Musa aleyhissalam Allah tələ şükür etməkdə aciz olduğunu etiraf etdi. Ey Rəbbim, yəni bütün bunları sənsən verən, namaz qıldım, sənsən qəbul edən, sədəqə verdim, sənsən qəbul edən, sənin buyruqlarını çatdırdım, sənsən qəbul edən, yəni görsən nə qədər nemətlər vermişsən, necə mən sənə şükür edə bilərim, ey Rəbbim, dedi, indi şükür etdim Allah Taala. Nəyə görə, yəni öz acizliyini etiraf elədin. Ona görə də Allahın nemətlərini, sənə verdiyi nemətləri bəzən say ki, anlayasan ki, Allah Taala sənə nə qədər nemətlər verib. İnsanların çoxu bunu unutur. Saysan Allah Taala'nın verdiyi nemətləri. Gör nə qədər nemətlər verib. Və in ta'uddu ni'matallahi la tuhsuha. Allahın nemətlərini saymağa qalxsanız, əlbəttə ki, saya bilməzsiniz. Həqiqətən də
Rəbbimizə şükürlər olsun, nə qədər bizə nemətlər verib.